Təəssüflər olsun ki, bizdə hələ də dünyanın bütün sivil ölkələrində olduğu kimi, qaranlıq vaxtlarda paltarlarına, yaxud da çantasına işıq qaytarıcı taxan adama rast gəlmək olmur. Çox vaxt elə olur ki, ağır iş günündən sonra bağa ya da başqa bir yerə tələsirsin. Sürət saatdə 100-110 kilometr, yol da demək olar ki, boş. Birdən görürsən ki, yerüstü keçiddən 100-150 metr aralıda kimsə dəmir məhəccəri aşıb, qaça-qaça yolu keçmək istəyir. Belə olanda adamın bütün həyatı bir anda gözünün qarşısından keçir. Sən başa düşürsən ki, 5 dəqiqə vaxtına qənaət etməklə, bu hərəkətinlə həm öz həyatını, həm ailənin gələcəyini, həm mənim taleyimi böyük risk altına attın? Axı, buna nə ehtiyac var idi? Həyat bizə bir dəfə verilir. Və biz onu düzgün, mənalı və dəyərli yaşamalıyıq. Həm özümüz üçün, həm yaxınlarımız üçün. Unutmayaq ki, heç birimizin həyatda ikinci dəfə yaşamaq şansı olmayacaq.